Orada 2 saat yarımlık yoldu. No. No. Big Ben okşuyor. Herkese yeni günden salam dostlar. Hey hey banda. Backpack arkamda ve Gdansk'a gedirəm. Buradan 180 kilometr aralıdadır. Qatarla gedəcəm. 2 saat yarımlıq yoldur. Həm gezəcəm, həm də maraqlı gördüyüm şeyləri çəkib sizlə paylaşacağam. Alça var amma heç kim yığmır. Demək mindi avtobusa. Dəmir yolu vağzalına doğru. İrəliləyirik. Bu da çantalarım. Yəni şənbə günü Gdansk'da olacağım. Hosteldə qalacağım. 60 zlota günlüyü hostel tutdum. 3 City hosteldə adı. Booking.com-dan baxa bilərsiniz. Tak. Suyumuzu aldıq. Biraz meyvə aldım sonra. Söz çatdıq Gdansk'a. Nəhayət. İlk dəfədir gəldim, hələ hara gedəcəyimi bilmirəm. Baxacaq. Heçin yaddan çıxmadı, koşluq, hər şey buradadır. Çoxdan da bu qədər sıxlıq görmürdüm, çünki bildiyiniz kimi Olştin balaca şəhərdir. Bu qədər sıxlıq olmur. Burada dayanacaqdı. İndi gedirim hostelə. Avtobus tapıb minəcəm ya da tramvay. Bizi görə bir saat qarşılayır. KFC-dir. Burada yazılıb hamısı bütün şeylər. Avtobus, tramvay hamısı var. Tramvaydan düşdüm. Bura mərkəzdir. Yəni mərkəzə yaxındır. Tramvay belədir. Qırmızı tramvaydır. Burada biletlər satılır. Wow, skuterdir bu. Biraz fərqlidir bu Olsun'daki skuterdan. Baxın, arxası böyüdür. Saat 8-dir. Gedim hostelə. Çəkini eləyirəm. Sumkamı qoyub çıxıram gəzməyə. Hosteli tapdım, girirəm indi. Şapkadır. Bu da hostelimizdir. Hostel. Bura da olsun. Hostelə gəldim. Uşaqlar, belə bir yerdir. 25 manat. Manatla, zlotla 73 zlot. İndi 101-ci otaqda girirəm. Otaqdan çıxdım. Qaranlıq idi deyə çəkə bilmədim, həm də insanlar yatırdı. Yorğunam, tərləmişəm. Bir dənə duş alacağam. Yemək gətirmişdim, onu qoyuram xaladını aşağı kuxnaya. Sonra gedib gəzəcəyik. Otağı da səhər çəkib göstərəcəm. Banda çıxdıq oteldən. Ooo, maraqlı bir maşın, baxın. Yəqin ki, tur maşınında nədirsə insanları gəzdirir. İndi xəritədən baxın, ən mərkəzə gedəcəm. Mərkəz aradısa ora. Ak baba dönər kebab. Baxın, türk iş. Türklərin dönər kebabıdır. İnsanlar əylənirlər çılğınca. Keep calm and let's go to adventure. Mərkəzdəyəm hal-hazırda. Baxın, küllü miqdarda insan var. İnsan qaynayır bura, insan. Gecə işıq az olduğu üçün biraz bulanıq görünür. Başa düşürəm, amma olanın budur zat. Heh heh.
Big Ben oxşuyur. Hə. Nəsə gedək qarşı. Çox. İlişməyək. Good, good. Super. Demək, mərkəzdəyəm, burada körpü qalxır. Baxın. Körpü qalxır və oradan gəmi keçəcək. Və gəmi keçir artıq buradan. Hostel belədir. Hər ənə şkafı var, nömrələnmiş. 2 mərtəbəli yataqlardır. Bura mənim yerimdir. Meyvə falan paltar. Hər kəsə günaydın. Hosteldən çıxdım səhər. Saat ardısa 9-un yarısıdır deyil. Tramvaya minib gedirəm vağzala. Oradan da adaya gedirik. Yarımadadır. Və adanın sonunda plaj var. Ora gedirik. Hələlik. Qatarla. Orada 2 saat yarımlıq yoldur. Yolla gedərkən vağzala dolu təsadüfən gördüm. Kassi oldu. Daxil olaq içəri. Bir nəfər dua eləyir. İçəri giririk. Səhər yeməyini belə bir Polşa bulkası ilə açıram. Üstündə skuşonudur, tvarok. 5 zlot aldım. 1 manat 50 qəpik falan da yəqin 1 manat almışım. Uşaqlar, qatardayam. Hail deyilən həmin yarım adaya gedirəm. Hal-hazırda. Heldayam hal-hazırda. Yarımadanın ən uc nöqtəsinə gəldim. Burada sərnişin yolu var, o yolla irəliləyirik. Xəritəni götürdük və dənizə doğru irəliləyirəm. Bura plaja gedən yoldur, Xəlim plajına. İnsanlar kamp qururlar, sonra restoranlar var burada. Pivə, içki, yeməklər. Baxın, balıq qurudur deyəsən, hə? Balıq qurudur. Gedirik plaja doğru. Sağ sol məşəriyidir. Və hər tərəf dənizlə əhət olunub. Bu tərəfdə, bu tərəfdə. Hara geçsən, dənizə çıxırsan. Çünki adadır. Adanın düz axırına doğru gedirəm. Gəldim. Adanın axırındayım. Plajda. Budur. Plaj, restoranlar. Əyləncə. Dəniz, su.
Forum Park Gdansk'ta bir galeriyam oldu. Bütün brandler var. Eurospar adlanır burada. Mall'ın içinde marketti birinci mertebe. Burası ise sonuncu mertebesidir. Kinoteatr, restoranlar, McDonald's, Pizza Hut, Burger King, KFC de o tarafta var. Görünüşü böyle de böyle bir moldu. Bura mərkəzdir, molların olduğu yerdir. Burası ise merkezin gündüz görüntüsüdür. Binalar böyle rengarenk. Avrupa dizaynı var. Bugün bazar ertesi olmağına bakmayarak küllü miqdarda insan var. Avqustun son günləridir ama hava burada yaxşıdır. Dünən dənizə gelmiştim. Təbii ki Baltik dənizi soyuq olur. Bunu hamı bilir. No. Gdansk'ın Big Ben'idir bu. Baxın bura Hard Rock kafedir. Bu insanlar ümumiyyətlə Avropalılar sadəliyə, yəni minimalizmə fikir verirlər. Baxın necə sadədir. Bugün hava mühteşemdir. Burası Gdansk şehridir. İnsanlar körpünün açılmağını gözlüyor. Gəmilər kestiği için körpü ortaya doğru çekilir, yani yığılır böyle. İndi açılır körpün artık. Thank you.
Thank you.